Putin ilə Paşinyan Qarabağı müzakirə etdi. Videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənin ki, bu cür videolar daha çox gəlsin. Ermənistan başnaziri vəzifəsini icra edən Nikol Paşinyanla Rusiya prezidenti Vladimir Putin arasında telefon danışığı baş tutub. Axar az xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Qarabağ ətrafındakı vəziyyət müzakirə edilib. Bölgədəki nəqliyyat və iqtisadi əlaqələrin blokdan çıxarılması mövzusuna da toxunulub, məlumatda qeyd olunub. Bundan əlavə, tərəflər regionda nəqliyyat və iqtisadi əlaqələrin açılmasını müzakirə etdilər. Bir də İlham Əliyev bildirib ki, biz bu ilin sonuna qədər azad edilmiş torpaqlarda, həm Qarabağda, həm də Şərqi Zəngəzurda bütün elektrik təsərrüfatını quracağıq. Yeni xətlər, ötürücü xətlər, transformatorlar, yarımstansiyalar, elektrik stansiyaları. Ermənilər tərəfindən dağıdılmış 12 su elektrik stansiyasını ki, Kəlbəcər və Laçın rayonlarında onlara 2 həftə möhlət verəndən sonra onları yandırıb dağıtmışdılar. Beləliklə, bu əsas məsələdir. Çünki bu olmasa, heç bir inkişafdan söhbət gedə bilməz. Diqqətiniz üçün təşəkkürlər.